Salam dostlar, sizlər bilən Bəgzullaydır. Gəmər dostlar, mana biz Magic City-yə yetib gəldik. Evet. Dostlar, Magic City bu. Toshkentdəki Magic City-nin zoru. Mana mənim. Oho, Magic City var oradaki. Magic City. Toshkentdə. Dostlar, bu Magic City-dəmiz. Bu məqal tatlı var mı? Oli kaşmak güzel attı. Ama... Asusak, salonda üstü tez tez. 2024-cü yeliniz olan tabriklayınız. Dostlar. Magic City. Biz Magic City-damız. Gelişini tavsiye edəmiz. Mənim dostlar. Dostlar, Magic City-nə kayf Park. Bəgiz olaydır. Gəmər kanalıqa obunə belə. Mana, dostlar. Va. Mana Magic City. Mana dostlar, bir təskəri uyğu kır yapmış. Mama. 6 sekund. Hey, hamon. Plisos. Televizor kışır. Vaxtım şarjı ot. Hamon az kışır dostlar. Ortayam tezgarı. Oşxona tuxum, puxum, hamı nəsə çox. Dostlar, tuvalet am başı. Tişkin. Tuvalet am. Buna qədər isə uyudu Thank you.
çıkıyorum da.